Salam, hər vaxtınız xeyirli olsun. Masazırda məktəbə, dayanacağa yaxın 4 otaqlı 2 mərtəbəli, sənədləri tam qaydasında olan ipotekaya yararlı həyət evi satışdadır. Evin belə bir geniş həyəti, güləşmək üçün yer saxlanılıb, geniş bir həyətdir. Bir neçə maşın rahatlıqla həyətinə yerləşir. Bu evin üst görünüşü. Qeyd etdiyim kimi sənədlər tam qaydasındadır. Evin də torpağında sənədi var, çıxarış mülkiyyətdir. Evin də bax yan tərəfinə və arxa tərəfinə də keçməyə yeri var. Evin mərtəbələr arası monolit betondur. İsitmə sistemi kombi sistemidir. Kombi aparatının da yeri hazır vəziyyətdədir. Kanalizasiya sistemi mərkəzidir. Kommunal xətlərin hər biri çəkilibdir. Evə daxil olduqda dəhlizi, ikinci mərtəbəyə qalxmaq üçün pilləkəni. Bura zal otağıdır. Belə bir geniş zal otağı. Və belə bir genişdə də mətbəxi var ki, mətbəx də kifayət qədər genişdir. Mətbəxi, döşəməsi göründüyü kimi metlaq vurulub və istilik sistemidir. Bax belə genişlikdə mətbəx var ki, mətbəx 20 kvadratdan artıq olar, 18-20 kvadratdan artıq olar. Geniş bir mətbəxdir. Və bura isə birinci mərtəbədə yerləşən hamam otağı metlaq kafellidir. Aksiyonlar alıcı və satıcı arasında razılaşma yolu ilə qoyula bilər. İkinci mərtəbəyə qalxdıqda 3 yataq otağı ikinci mərtəbədə yerləşir və bir balkonu. Bura balkonu, geniş bir balkonu var. Bura isə yataq otaqları. Otaqlar genişdir, işıqlıdır. Hər bir otağa gün işığı düşür. Bura ikinci bir yataq otağı, ikinci mərtəbədə. Burası üçüncü bir yataq otağı, geniş bir yataq otağıdır. Göründüyü kimi də gün işığı hər bir otağa düşür. Burası ikinci mərtəbədə yerləşən hamam otağı, metlaq kafelli. Evin başlanğıc qiyməti 110 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.